Bakı Sağlamlıq Mərkəzindən dəvətli tibb üzrə fəlsəfə doktoru, Mərkəzin qaraciyər xəstəlikləri şöbəsinin rəhbəri, Azərbaycan Qastroenterologlar və Hepatologlar İctimai Birliyinin sədri Gülnarə Ağayeva və pediatr-hepatoloq Afaq Ələsgərova böyüklərdə və uşaqlarda qaraciyər xəstəlikləri haqqında danışacaqlar. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün İctimai kanalda. Artıq bu andan etibarən telefon xətti açıqdır. Zəng edin. 404 11 79 telefon nömrəsinə zəng edərək siz sualınızı səsləndirə bilərsiniz. Burada qaraciyər xəstəliklərlə bağlı sizi maraqlandıran istənilən sualı səsləndirərək cavabını əldə edə bilərsiniz. Yox, o ki qaldı sizdə qaraciyər xəstəliyi var, virus hepatitləri olsun, qaraciyərin digər xəstəlikləri olsun, ağırlaşmaları olsun. O zaman diqqətli olun, çünki bugün Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurmuş həmkarlarımın söhbətindən biz çox şey öyrənəcəyik. Ayrıca onlarla əlaqə saxlamaq üçün biz proqramın gedişatı boyunca Bakı Sağlamlıq Mərkəzinin əlaqə nömrələrini sizə təqdim edəcəyik ki, siz də zəng edərək həkimlərin qəbuluna yazıla bilərsiniz. Beləliklə, artıq ekranlarınızda bizim qonaqlarımızı görürsünüz, onları mən məmnuniyyət hissiylə təqdim edirəm. Bakı Sağlamlıq Mərkəzinin qaraciyər xəstəlikləri mərkəzinin rəhbəri, Azərbaycan Qastroenterologlar və Hepatologlar İctimai Birliyinin sədri, tibb üzrə fəlsəfə doktoru, hepatolog Gülnarə xanım Ağayeva bugün studiyamızın qonağıdır və digər həmkarım eyni ilə Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurmuş hepatolog, pediatr Afaq xanım Ələsgərova. Xoş gəlmişsiniz hər ikiniz. Xoş gününüz olsun. Çox təşəkkür edirik ki, sizin verilişinin iştirakçıları oldu. Ona görə ki, sizin verilişinizin adı çox ürəyimizə yatır, sağlam yaşamaq. Çox zaman verilişlərdə yalnız xəstəliklərdən danışırlar, amma o xəstəliklərin qarşısını almaq barəsində, yəni mən nə etməliyəm ki, xəstələnməyəm, o barədə o mövzuları açan verilişlər çox azdır. Ona görə biz çox şadıq ki, bu cür bu mövzuda veriliş təşkil olunub və biz ümumiyyətcə çalışacaq ki, bütün tamaşaçılara sağlam qaraciyəri saxlamaq istiqamətini izah edək öz çıxışlarımızda. İnşallah bu dəqiqələr çox maraqlı keçəcək bizim üçün. Biz həm uşaqlarda qaraciyər problemlərini müzakirə edəcəyik Afaq xanımın təqdimatında və Gülnarə xanımın çıxışı da ümumiyyətlə böyüklərdə virus hepatitləri və qaraciyər zədələnmələrinə aid olacaqdır. Hansı səbəblərdən baş verir? Öncə gəlin bir giriş edək qaraciyər xəstəlikləri və ölkəmizdə hal-hazırki vəziyyət nədir bu dair? Ümumiyyətcə, nəinki Azərbaycanda, bütün dünyada indi qaraciyər xəstəlikləri böyük bir problem kimi müzakirə olunur. Ona görə ki, bu vaxta qədər kifayət diqqət olunmayan bu üz bizim bədənimizdə ən mühüm funksiyalardan birini daşıyır və biz başlasaq qaraciyərin funksiyalarından danışmağa bir veriliş bəs eləməyəcək. Həm zəhərləri zərərləşdirmək, həm yediyimiz qidanı həzm edib və onun molekullarını parçalamaq, yeni molekullar deməli sintez etmək, müdafiə immunitet funksiyası, öd sintezi funksiyası və s. və s. Və dərdi də odur ki, o susan üzvdür və uzun müddət ciddi problem olduğu halda o özü barəsində, öz problemi barəsində insana xəbər vermir. Və belə də bu cür gedişatda da adətən xəstə hansısa bir problemi artıq ifadəli zədələnmiş bir vəziyyətdə aşkar edir və həkimə o zaman müraciət edir. Azərbaycanda hal-hazırda qaraciyərin diaqnostikası çox yaxşı səviyyədədir. Bizim klinikalarda, bir çox klinikalarda artıq viruslu hepatitləri yoxlayırlar. Qaraciyərin başqa funksiyalarını, autoimmun xəstəliklərin diaqnozunu qoyurlar və s. və s. Lakin bax, bizim şöbəmizin əsas məqsədi və mən başçılıq elədiyim təşkilatın da əsas fəaliyyəti mariflənməyə yönəldilib. Ona görə ki, əgər insan
bu üzv barəsində məlumatlı olmasa, o kifayət qədər simptomları, xəstəliklərin gedişatını bilməsə, o öz həmin bu qaraciyərinə kifayət qədər diqqət yetirməyəcək. Ona görə maariflənmə ən vacib nömrə bir məqsəddir. Və biz işimizi elə qurmuşuq ki, öz xəstələrimizə, bizim tamaşaçıların arasında əgər bizim xəstələrimiz varsa, təsdiqləyə bilərindir ki, biz xəstələrimizə kifayət qədər vaxt ayırırıq. Xüsusən sırf maariflənmə ilə bağlı olan bir vaxt ayırırıq və həm xəstəliyin gedişatını, onun proqnozunu, nə etməlisiniz ki, o pisləşmə getməsin, artmasın, nə etməlisiniz ki, onun qarşısını alasınız. Bax, bu mövzular ətrafında biz geniş bir söhbət aparırıq xəstələrimizlə. Həmçinin də bizim Gastroenterologlar və Hepatologlar Assosiasiyasında vasitəsilə müxtəlif konfranslar, seminarlar, gepato məktəblər rayonlarda, Bakının özündə təşkil edirik ki, nəinki xəstələrin özü, hətta bəzən həkimlərin özü kifayət qədər məlumatlı deyillər. Çox doğru qeyd etdiniz ki, qaraciyər səssiz orqandır və səssiz orqan olduğu üçün artıq xəstəlikləri ağırlaşma fonunda ortaya çıxır. Təəssüflər olsun ki, bəzən heç qaraciyər şikayətləri ilə deyil, fərqli bir orqan şikayətləri. Çünki orqanizmin bir laboratoriyasıdır. Orada, məsələn, bir ürək kimi deyə bilərim ki, qaraciyərə bağlı olaraq ürəkdə çox ciddi dəyişikliklər baş verə bilər. Ki, kökünü araşdırdığımız zaman gedib qaraciyər xəstəliyinə çıxır. Budur ki, gəlin o risk faktorlarına toxunaq. Hansı səbəblərdən qaraciyər zədələnmələri baş verə bilər? Qaraciyəri zədələyən faktorlar çoxdur. Bizim həyatımızda, bizim ətraf mühitimizdə. Ən səsdə olan, ən məlum olan viruslu hepatitlərdir. Yəni, səbəbi virus olan bir xəstəliklərdir. Bunların arasında da müxtəlif viruslardır. Yəni, onlar bir-birindən fərqlidir. Həm gedişatı, həm yoluxma yolları ilə, həm müalicə üsulları ilə, diaqnostik üsulları ilə. Bunların içində biz ən çox rast gələn A, B hepatiti, C hepatiti, təəssüf ki, D hepatiti və Y hepatiti rast gəlir. A və Y hepatitləri bunlar qida vasitəsi ilə, hətta əhali arasında onu çirkləyənlər xəstəlikləri adlandırırlar. Yəni, bu qida ilə, su ilə, yaxşı yuyulmamış meyvə, göyərti vasitəsi ilə yoluxur. Daha nisbətən yüngül keçir və xroniki formaya demək olar ki, keçmir. Lakin, bax, bu üç aralıqda olan üç virus, B, C və delta hepatiti, D hepatiti, bunlar ümumiyyətcə ciddi problemdir və çox yaxşı ki, artıq bunların nəzarəti, müayinəsi daha güclənib. Mən 15-20 ili nəzərə alıram. Bu müddət ərzində çox yaxşılaşıb. Demək olar ki, hər bir əməliyyatdan, hətta diş manipulyasiyası önündə bu virusları yoxlayırlar və bu da onun aşkarlanmasında kömək eləyə bilir. Çox sevinirəm xəstə təsadüfən aşkar eləyəndə bu virusu və bizə müraciət eləyəndə. Ona görə ki, belə halda hələ ki, qaraciyər bir o qədər zədələnməyib. Viruslu hepatitlər barəsində sonradan mən bir qədər geniş danışacağım. İndi isə başqa bir səbəbləri də qeyd edeyim. Piylənmə. Artıq çəki və yaxud qaraciyərin, təkcə qaraciyərin piylənməsi hindiyə qədər hələ ki, bizim əhali tərəfindən, hətta həkimlər, bəzi həkimlərin, mütəxəssis olmayan həkimlərin tərəfindən yəni, qorxusuz bir vəziyyət kimi qiymətləndirilir və mən bəlkə bir hər 10 nəfərin 9-unda eşidirəm xəstələrimizdə, eşidirəm ki, deyirlər, bizə dedilər ki, piylənmədir, 80% Azərbaycanda xəstələr, insanlarda piylənmə var, bizim qorxusu yoxdur. Bizim mətbəximizə baxanda normaldır. Qorxusu kimi, yoxdur. Bəli. Lakin onu qeyd edeyim ki, indi o vəziyyət
dünyada epidemiya kimi sayılır. Ona görə ki, qaraciyərin pillənməsinin də çox təhlükəli fəsadları olur. Bəli. Və yenə də ağrısız keçdiyinə görə insanlar o fəsadlar barəsində məlumatlı olmurlar. Digər faktor. Digər faktor zəhərlənmədir. Zəhərlənmələr nədən ola bilər? Bu ilk növbədə bitki zəhərlənmələri, göbələkdir, müxtəlif bitkilərdir. Bundan əlavə uzun müddətli hansısa bir xroniki xəstəliklə bağlı uzun müddətli dərmanların qəbuludur. Və ən geniş yayılmış zəhərlənmə bu bizim bəzi insanların özü özünə qəsd eləməyi spirtli içkilərin istifadəsidir. Yenə də bunun qorxusu nədədir? Həmin o insan, spirtli içkini qəbul eləyən insan hansısa bir diskomfort hiss eləsəydi əvvəl ön mərhələlərdə, o əlbəttə ki, bir hissəsi, əksəriyyəti qorxub dayandırardı bu içkinin qəbulunu. Amma ki, təəssüf, qaraciyər dağıla-dağıla gedir, amma insanı narahat eləmir. O da ged-gedə onu dərk eləmir ki, mən özümü məhv edirəm. Və nəhayət elə bir mərhələdə bizim alkoqollu içkilərlə olan xəstələrimizin sayı az deyil və çox-çox təəssüf, yüngül formada o xəstələr bizə müraciət eləmirlər. Artıq son mərhələlərində qaraciyərin sirrozu, qarında artıq suyun yığılması və yaxud başqa bir fəsadlarla, qan axma ilə çox-çox təhlükəli fəsadlarla bizə müraciət edirlər. Bu mərhələdə biz artıq yalnız köməkçi kimi vasitə göstərə bilərik, kömək göstərə bilərik. Ona görə ki, artıq bu mərhələdə tam insanı sağaltmaq, qaraciyərini tam bərpa etmək çox çətindir. Əslində, qaraciyər özünü bərpa edən bir orqandır və buna baxmayaraq, əgər qaraciyərdə çox ciddi toxuma səviyyəsində dəyişikliklər meydana gəlirsə, deməli, görün, hansı aşırı dərəcədə biz qaraciyərimizin üzərinə sözün ən pis mənasında yüklənmişik. Biz faktorlarını eşitdik, hansılardır. Hətta biz orada dərman qəbullarını səbəbsiz yerə vurulan antibiotiklərdən bəhs etmirik. Baxın, uşaqlarla bağlı bu məsələyə gəlin, toxunaq. Qaraciyərimizin zədələyən faktorları uşaqlarda hansılardır və məsələ hepatitlərdən danışmışkən uşaqlarda hansı formalarına rast gəlmək olar? Adətən uşaqlarda da böyüklərdə olduğu kimi viruslu hepatitlərə rast gələ bilirik. Yəni söhbət A, B, C virusundan gedir əsasən. Toksiki hepatitlər Günarə xanım dediyi kimi və autoimmun hepatitlərə də rast gələ bilir. Ancaq sırf uşaqlara məxsus olan hepatitlərdən danışsaq, uşaqlarda bəzi irsi metabolik xəstəliklər də hepatitlə müşahidə olunur. Yəni, bunların bir simptomu, bir ağırlaşması hepatitdir, qaraciyərin zədələnməsidir. Məsələn, bu xəstəliklərə Wilson xəstəliyi, qalaktozemiya, sonra hemoxromatoz və s. xəstəliklərdir. Toksiki hepatitlərə gələndə isə uşaqlarda da bir sıra dərmanların qəbulu, məsələn, qıcolma əleyhinə olan dərmanların qəbulu özü də uzun müddət bu dərmanların qəbulu toksiki hepatitə gətirə bilər. Və ondan əlavə bəzi hallarda deməli qurd əleyhinə verilən dərmanların əgər onlar nəzarətsiz verilirsə, dozaları yaşından artıq verilirsə, bu halda o da toksiki hepatitə gətirə bilər. Və öz praktikamdan söyləmək istəyərdim. Son zamanlar çox xəstələr, toksiki hepatitlə müraciət edən xəstələrin ən böyük payı düşür leykozlu xəstələrin üstünə. Nəyə görə? Çünki siz bildiyiniz kimi leykozlu xəstələr, bunlar uzun müddət kimyoterapiya almaq məcburiyyət qarşısında qalırlar və bu kimyoterapiyanın da əks təsirindən biri də qaraciyəri zəhərləməkdir, yəni qaraciyərdə toksiki hepatit yaratmaqdır. Və biz də hepatoloqlar, onkoloqlara dəstək olmaq üçün bu toksiki hepatiti aradan götürməyə çalışırıq ki, onlar öz müalicəsini, əsas müalicəsini sona qədər bitirə bilsinlər və uşaqlar sağalma şansını əldə edə bilsinlər.
Uşaqlarda, Faxan, özünü necə təzahür etdirir bu əlamətlər? Yəni, qaraciyərin yetməzliyi, qaraciyər xəstəliklərinə söhbət gedir. Hansı əlamətlər özünü bürüzə verir? Çox nadir hallarda biz artıq böyüklərdə olduğu kimi fəsadlaşmış hepatitlə rastlaşanda, yalnız bu halda biz bunun biruzə verməyinə rast gələ bilərik. Yəni, artıq qarın boşluğuna maya yığılanda, asid yarananda ya başqa bir simptomlar olanda, sarılıq yarananda. Adətən bu təsadüfən aşkarlanır. Məsəl üçün, uşaqda halsızlıq yaranır, uzun müddət uşaq halsızlıqdan əziyyət çəkir. Baxırlar ki, rəngi biraz avazır, sonra saralır. Bu halda əgər valideynlər buna fikir verirsə, uşağı çəkapa aparıb, müayənədən keçirdiyi zaman aşkarlayırlar ki, bəli, bunda qara ciyərdə zədələnmə var, artıq ifadəli zədələnmə olur. Ya söhbət əgər kimioterapiya alan uşaqlardan gedirsə, burada təbii ki, onkoloqlar vaxtaşırı onların mütləq qaraciyər sınaqlarını yoxlayıb, ultrases müayənədən keçirirlər ki, qaraciyərin vəziyyətini izləmək üçün ki, bu məqamı itirməmək üçün, gözdən qaçırmamaq üçün ki, uşağa vaxtında kömək etmək lazım olduğu üçün vaxtında olunsun bu kömək. Genetik bir irsi xüsusiyyət varmı qaraciyər xəstəliklərində? Məsələn, o sarılıq xəstəliyi dediniz. Uşaq xəstəlikləri deyilən belə bir çox dillər əzbəri olan xəstəliklər var. Onlardan biri də sarılıq kimi tanınan hepatit A səhv etmirəmsə deyilir. Və bir insanda sarılıq xəstəliyi keçirilibsə, deməli, bu, bəli, məndə də olub sarılıq xəstəliyi deyən içində bir adam çıxacaq ortaya mütləq. Uşaq vaxtı sarılıq xəstəliyi olub məndə. Əslində söhbət nədən gedir? Qaraciyərin zədələnməsi varmı burada? Yoxsa bu bir gəlib keçici bir formadadırmı? Əgər söhbət hepatit A-dan gedirsə, bunun törədici virusu var, virus hepatit A virusu. Ona görə təbii ki, burada irsi söhbət irsilikdən heç cürə gedə bilməz, genetik xarakter daşımır bu xəstəlik. Yəni, burada yalnız virusla çox adamlar, adətən o hepatit A-ya yoluxan xəstələrin çox hissəsi uşaqlar təşkil edir. Nəyə görə? Çünki adətən uşaqlar bağçada bir-biri ilə ünsiyyətdə olub, çirkli əllər xəstəlikləri Gülnarə xanım dediyi kimi əllərini yumayıb nəsə meyvə yiyə bilərlər, ya eyni stakandan, eyni qabdan istifadə edib bir-birindən yoluxa bilərlər. Amma bu irsi xarakter daşımır, genetik xarakter daşımır. Yalnız yoluxma yolu ilə ona görə də deyirlər ki, mən də uşaqlıqda keçirmişəm. Yəni ki, hansısa çox uşaqlar bu xəstəliyi yoluxur uşaq dövründə, uşaq yaşında. Amma viruslu xəstəlikdir bu, irsi deyil. Və bir daha xatırladıram, 404-11-79 telefon nömrəsini zəng edərək canlı telefon bağlantısı edə bilərsiniz və sualını səsləndirə bilərsiniz. O ki, qaldı sosial şəbəkə istifadəçilərinə sağlam yaşamaq yazaraq istər Instagram, istər Facebook ünvanımıza təkliflərinizi, eləcə də suallarınızı yönləndirə bilərsiniz. Mütləq biz onlara baxırıq, oxuyuruq, nəzərə alırıq və uyğun mövzuları müvafiq həmkarlarımızı bərabər müzakirə edirik. Uşaqlarımızdan danışdıq az öncə. Gəlin, ünvanımızı bir daha xatırlayaq. Bugün Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurmuş həmkarlarımızla bərabər söhbətimizi davam etdiririk. Əgər müraciət etmək istəyirsinizsə, uşaqlarla bağlı, uşaqlarda qaraciyər xəstəliklərlə bağlı biz hal-hazırda söhbətimizi davam etdiririk. Eləcə də böyüklərdə müxtəlif qaraciyər xəstəliklərlə bağlı söhbətimiz davam edəcək. Gəlin, Afa xanımın bizim əməkdaşlarımız tərəfindən hazırladığı görüntülərimiz var. Sizə təqdim edək, sujetimizi bərabər izləyək. Ünvanımız bəllidir, müraciət edə bilərsiniz və söhbətimizi davam etmişkən Gülnarə xanımla davam etdirmək istəyirəm söhbətimizi.
Virus hepatitlərindən az öncə bəhs etdik. Doğru bildiyimiz yanlışlar var. Bəzən qarışdırırıq, bəzən yox müalicə olunmur deyə ümidsizliyə qapılırıq. Mən heç unutmuram, sizin iş otağınızın qarşısında Azərbaycanımızın bir xəritəsi var idi və onun üzərində kiçik bayraqlar var idi. Hansı bölgədən ki, sizə müraciət etmişdilər və onlar sağalıblar və sağaldıqdan sonra onların gəldikləri rayonda bir bayraq sancılır. Hər bir bayraq bir pasiyenti əks etdirirdi. Bu çox sevindiricidir, çünki xəritə demək olar ki, görsənmirdi. Tamamilə bayraqla dolmuşdu və bu deməkdir ki, orada yüzlərlə xəstə, pasiyentdən söhbət gedir ki, bunlar artıq sağalıb, geri dönüblər. Bu ümidsizliyə qapılmaq lazım deyir. Bir telefon xəttində tamaşaçımızı qəbul edək, sonra virus hepatitlərinin müalicəsi nöqtəyi nəzərini müzakirə edəcək. Yevlax rayonundan tamaşaçımız xəttdədir. Alo. Ələskər adında tamaşaçımız xəttdə olmalıdır, səhv etmək. 54 yaşına keçmişəm. Buyurun. Mənim qaraciyarımda pilənmə gedir. Bunun nə kimi qorxusu var? Buna nə dərman atım ki, o pilənməni götürsün? Pilənmənin dərəcəsi var mı? Yəni, yəqin ki, siz ultrasəs müayinəsi olmuşsunuz və sizə belə deyilib. Bəli, var. 0,5-dən 1,5. Bu pilənmənin dərəcəsi deyil. Pilənmənin birinci dərəcə, ikinci dərəcəsi var. Belə ağır, ifrat dərəcəli pilənmə var. Deyək ki, çoxdur. Hə. Sizin şikayətləriniz var mı? Narazılığınız var mı? Hə, bu sağ tərəfdən qara ciyarımın üstündən ağır olurdu. İndi biraz çalışıram, arıqlayam, biraz arıqlamışam, ağrılar çəkilir. Onun nə kimi qorxusu var? Aydındır. Təşəkkür edirik sualınıza görə. Gəlin izləyək. Öncə bir şərh söyləyək. Düzdür, biraz konkret sual olmadı, amma yenə də şərh söyləyək. Deməli, yaxşı sualdır. Bu sualla bizə müraciət edən xəstələrimiz çox olur. Və burada mən izah eləmək istəyirəm ki, əgər insan artıq öz qaraciyəri barəsində fikirləşirsə, artıq bu uca müsbət bir göstəricidir. Və əlbəttə ki, pilənmə, mən indi birazdan yəqin ki, daha ətraflı danışacağım. Pillənmə təhlükəli bir vəziyyətdir, amma əlbəttə ki, o dəqiqə təhlükə yaranmır. Vaxt lazımdır ki, bir neçə illər lazımdır ki, artıq ciddi fəsadlara gətirib çıxarsın. Amma hansı mərhələdə müraciət edirlərsə və çox gözəl bir söz dedi xəstəmiz ki, mən arıqlayıram. Biz o barədə böyük bir tədbirlər görürük. Həm müalicə tərəfindən mən hər dəfə xəstələrimizə dairə çəkirəm və o dairəni 3 hissəyə bölürəm ki, bir hissə mənim müalicəmdirsə, bir hissə sizin yeməyinizdir və üçüncü hissə isə sizin hərəkətinizdir. Həmin o pilənmənin əsas müalicəsi bu 3 mühüm hissədən ibarətdir və artıq xəstəmiz deyir ki, bir hissəni o artıq deməli həll eləyir, arıqlayır. Hərəkəti kifayət qədər olsa, yeməyin kaloriyaları aşağı olsa, çəkisi azalırsa, özü də qeyd edir ki, mən daha yüngül hiss eləyirəm özümü. Bu çox gözəl bir istiqamətdir, onu davam eləsin, amma müalicə tərəfindən ehtiyac olsa, buyursun, biz tam müayinədən keçirib hansısa bir məsləhət verə biləcəyik. Gözəl. Və mövzumuza geri dönək. Bu arada suallar varsa yenə səsləndirə bilərik. Müxtəlif beynəlxalq elmi tədbirlərdə ölkəmizi təmsil edirsiniz. Öz çıxışlarınızla, elmi çıxışlarınızla, iştirakınızla və xüsusilə də bu kifayət etmir. Əsas məsələ bundan ibarətdir ki, o yenilikləri ölkəmizə gətirib tətbiq edirsiniz. Və bu da statistikada çox böyük əhəmiyyət daşıyır. Xəstələrin müalicəsi, diaqnostikası, dünyada baş verən müalicələr, Ümumdünya Səhiyyə Təşkilatının bu sahədə olan protokolları və ona uyğun şəkildə yanaşmalar. Bunlar imkan verir ki, pasiyentlər xarici ölkələrə üz tutmasınlar və burada müraciət edərək müayinə və müalicə olunsunlar. Virus hepatitləri ilə bağlı çox saylı xəstə kontingenti var və müxtəlif formaları var. Mutasiya edərək sayıda çoxalıbdır artıq. Əvvəlki kimi sadəcə B və C virus hepatitindən söhbət getmir. Çox fərqli yanaşmalar var burada. Yanaşı xəstəliklər var burada. Paralel qaraciyər xəstəlikləri var. Sonradan qoşulan ikincili xəstəliklər var və s.
Bununla bağlı virus hepatitlərinin hal-hazırki müalicəvi nöqtəyi nəzərən ölkəmizdə vəziyyəti hansı səviyyədədir və nəticələrimiz necədir? İlk əvvəl təşəkkür edirəm ki, bizim xəritəmizi siz qeyd elədiniz. Ona görə ki, o xəritə bizim xəstələrimizə böyük bir stimulləşdirici bir təsir göstərir. Mən o fikrə gəldim, məndə bu ideya ona görə yarandı ki, xəstələr 15 il əvvəl bu xəstəlik çox qorxulu görsənirdi və əksəriyyəti bizim yanımıza gələndə şok vəziyyətində, depressiya vəziyyətində müraciət edirdilər və həmin deməli, dövrdə müalicə nə dərəcədə də çətin olsa, nə dərəcədə də mürəkkəb, fəsadlı olsa da biz o xəstələrimizi əlacsız saxlamırdıq və müalicə edirdik. Və istədik ki, həmin o sağalan xəstə başqasına, ondan sonra gələnə məlumat versin ki, mən sağalmışam, sən də sağalarsın. Və hər bir xəstəmiz müalicəyə başlayanda bircə arzusu olur ki, mən də o xəritəyə öz bayrağımı taxam. Və şükür ki, bizim xəstələrimizin hamısı demək olar ki, artıq müalicədən sonra buna nail olurlar. Hal-hazırda C hepatitinin müalicəsi xeyləm asanlaşıb. Bu da elmin böyük bir qələbəsidir. Ona görə ki, artıq əvvəllər o yan təsirləri olan ağır dərmanlardan yox, iğnələrdən yox, yalnız bir ya iki dərmandan atma həblərdən istifadə edib qısa müddətə, 3 aya və yaxud 6 aya tam sağalmaq mümkündür. Və C hepatiti hal-hazırda indi viruslu hepatitlərin arasında ön mərhələdədir sağalma tərəfindən. Bundan sonraki ümid verici bir müalicə B hepatitindədir. Düzdür, burada tam sağalma bir qədər çətindir. Ona görə ki, hal-hazırda hələ ki, elə bir dərman kəşf olunmayıb ki, C hepatiti kimi tam sağalma getsin. Uzun müddətli müalicə gedəndə 20-30, bəzi hallarda 40% xəstələrdə sağalma müşahidə oluna bilər. Lakin ən sonuncu, ən ciddi bir virus delta hepatitidir, D hepatitidir və bizdə bu virusun aşkar olunması xüsusən cavanlarda 88 təvəllüd, 86 təvəllüd, 90 təvəllüd təvəllüdlü uşaqlar artıq cirrozla müraciət edirlər, qaraciyərin cirrozu ilə. Bu da çox böyük bir dəhşətdir. Mən bir ana kimi, mənim ürəyim ağrıyır o xəstələrin bağlı və buna görə də biz bu delta hepatitinə daha çox diqqət yetirmişik. Bildiyiniz kimi, keçən il böyük bir konferans təşkil elədik, beynəlxalq konferans təşkil elədik və oraya bütün dünyanın ən qabaqcıl mütəxəssislərini dəvət elədik. Bu barədə söhbətimizi davam etdirəcəyik. Hətta Gülnarə xanımın görüntüləri də var. Bizdə süjet hazırlanıbdır. Onları da təqdim edəcəm. Qısa aradan sonra bizimlə qalın. Və əlbəttə söhbətimizi davam etdiririk. Bu arada bir telefon xəttində tamaşaçımız var. Ellada xanım, salam. Salam, salam doktor, salam. Hər vaxtınız xeyir. Vaxtınız xeyirli olsun. Buyurun, dinləyirik. Sualım həkimədir. 38 yaşım var doktor. Sağ tərəfimdə bir qara ciyərimlə bir il bununla, bir ildə yoxda mart ayında. Uzuya getdim, ağrılarım var idi. Bəs mənə dedi ki, qara ciyərində piylənmə var da. Buna görə müalicə götürdüm. İndi 2 ay olar ki, müalicəni diyandırmışam. Amma ağrılarım var. Hər hansı sualınız var mı? İlk əvvəl onu deyim ki, araşdırmaq lazımdır. Sağ tərəfli ağrılardırsa, bunların mənbəyini öyrənmək lazımdır ki, ola bilsin bu ya öd kisəsidir, ya nevroloji sinirlərin iltihabıdır və yaxud mədə bağırsaqdır. Yəni, əksər hallarda... Uzu etdirdim, xanım, piylənmə çıxdır. Bir də ki, sinir sistemimdə ağrılarım çoxdur da sinirlərimdə. Mən sizə bir sual verə bilərəm mi? Sizin çəkiniz neçə kiloqramdır? Çəkim, yaşım 38 yaşdır, çəkim 74 kiloqram. 74 kiloqram. Boyunuzu bilirsinizmi, boyunuzun hündürlüyünü? Bəli, bəli, 67. 1.67. Bəli.
Təşəkkür edirəm. Yəni mən bir şey qeyd eləyə bilər deyərəm ki, yəni bu sizin piylənməniz o həmin ağrıların səbəbkarı deyil. Araşdırmaq lazımdır ki, o ağrıların mənbəyi nədir? Yəni piylənmə hətta 3-cü, 4-cü dərəcəli də qaraciyərdə böyümə versə, o çox nadir hallarda zəif küt ağrı verir. Elədir, zəif küt ağrıdır, bəli, doktor dediyiniz kimi. Minnətdarıq, təşəkkür edirik İlada xanım zənginizə görə. Əslində sualınız cavablandırıldı, yəni qaraciyər başdan da söylənmişdi, səssiz bir orqandır. O ağrıları verməz, amma piylənmə tamam başqa bir məsələdir. Mən səsinizdə bir səsinizin tonuna və verdiyiniz sualı dinlədim. Mənə elə gəldi ki, yaşlı bir insan bir sual səsləndirir, bilmirəm. Sadəcə mənə elə gəldi. 38 yaş söylədiniz, gəncsiniz və mən düşünürəm ki, siz daha temperamentli olmalısınız, daha aktiv olmalısınız və gənc insana piylənmə heç uyğun deyil. Mən düşünürəm, daha fiziki aktiv olmalısınız. Bu sadəcə bir mütəxəssislərin yanında mütəxəssis kimi danışmaq olmasın. Sadəcə bir vətəndaş fikir olaraq söylədim bunu buradan. Tam dəqiqsiniz. Günar xanım, biz mövzumuza davam edək. Az öncə biz delta hepatitlərindən bəhs edirdik və hepatitlərin müalicəsini müzakirə edirdik. Delta hepatitinin müalicəsinə həsr olunmuş böyük beynəlxalq konfrans, dediyim kimi konfrans təşkil elədik keçən ilin iyununda. Təsəvvürünüzə getirin ki, ilk dəfə bu cür mühüm bir toplantı oldu və bizim xarici qonaqlarımız, mütəxəssislərimiz çox razılıq etdilər bu konfransın təşkilindən. Həm elmi tərəfini, həm texniki tərəfdən, həm də mədəni tərəfdən bu, yəni biz mədəniyyət gecəsində təşkil elədik və Azərbaycanı təmsil etdik. Və əksəriyyəti gələn mütəxəssislərin, yenə də deyirəm, ən qabaqçıl olan bir mütəxəssislər idi gələn insanlar və onlar ilk dəfə Azərbaycana gəldilər, Bakını tanıdılar, böyük maraq göstərdilər və çox sevindilər ki, bizim tibb elmimiz bu cür yüksək səviyyədədir. Ona görə ki, həm bizim hepatoloqlarımız iştirak elədi, transplantoloqlar, onkoloqlar çıxış elədi və çox böyük marağa səbəb oldu. Bundan sonra da biz indi artıq başqa böyük bir konfranslara dəvətliyik, çıxış eləyirik, artıq bizim işimizi qiymətləndirdilər. Hətta piylənmə ilə bağlı böyük bir indi araşdırılma aparılır Avropa Qaraciyər Fondu və Azərbaycanı həmin o araşdırmalarda iştirak eləməyə dəvət ediblər. Biz indi qrup formalaşdırırıq və artıq bu işi, böyük bir, vacib bir işi artıq biz özümüz aparacaq Azərbaycanda. Müalicəsinə gəldikdə o delta hepatitinin müalicəsi çox-çox təəssüf. Hələ ona görə bu konfransın vacibliyi də hələ ondaydı ki, hələlik təəssüf ki, bu xəstəliyin əlacı çox zəifdir. İndiki o əlimizdə olan müalicə, sınaqlarda olan dərmanlar, müxtəlif dərmanlardır. Onlar effektivliyini ya bir mərhələdə göstərirlər ki, çox yaxşı nəticə verir, amma başqa bir tədqiqatın davamında göstərir ki, yenə də zəifdir, cəmi 20-30% hallarda sağalma gedir. Düzdür, bizim xəstələrimizin arasında, delta hepatitli xəstələrimizin arasında sağalmış xəstələr var. Bu çox sevindirici bir haldır. Bəlkə heç xəstə özü dərk eləmir nə qədər ki, biz sevinirik. Ona görə ki, bunun çətinliyini biz dərk edirik. Amma xəstəni sağaldı buraxanda biz çox böyük bir qələbəni duyuruq. Çox önəmli bir missiyadır. Əlbəttə ki, indi hal-hazırda o sahədə çox böyük axtarışlar davam edir. Məzahir bəy adında bir 65 yaşında səhv etmirəmsə, tamaşaçımız xəttdədir. O qədər çox suallar gəlir bu səfər. Alo. Bəli, salam əleyküm. Salam Məzahir bəy, buyurun. Hamınızı salamlayıram, doktorlar. Bəli, bəli. Dinləyirik, buyurun. Salam. Hamınızı salamlayıram, sizə müvəffəqiyyətlər arzu edirəm. Təşəkkür edirik. Sualım var sizə. Mən hepatitdən C-dən əziyyət çəkmişəm. Bəli. Müalicə götürmüşəm, müalicədən sonra negatif göstərir.
Bunu mən də indi Gəncədə bir avariya düşmüşdüm. Orada dedilər ki, bu səndə təzən qanında qalıbdır. Onu nə dərəcədə mən nəyin əməliyəm ki, qorxuludur, təhlükəlidir, təhlükəsizdir, onu mən bilmək istəyirəm. Gözəl sualdır. Təşəkkür edirəm sualınıza görə. Gəlin dinləyək. Deməli, ilk mən elə başa düşdüm ki, C hepatitindən müalicə eləyir. C hepatitinin müalicəsinin tam sağalması mütləq müalicə qutarandan sonra, müalicənin sonundan 6 ay keçəndən sonra gərək təkrar PCR analizini versin və əgər yenə də negativ dediyi kimi negativ nəticəsini alırsa, bu insanın tam sağalmasını təsdiq edir. Amma bu yoldaş dediyi vəziyyət, biz o vəziyyətlə tez-tez rastlaşırıq. Bu hansısa bir əməliyyatdan mı, hamiləlik zamanı mı, doğuşdan qabaq bir günün içində yoxlanılan testdir. Bu anti-HCV adlanan bir testdir. Bu insanın özünün anticisimlərini göstərən bir nəticədir və xəstəliyi təsdiq eləmir. Bu virusu göstərmir. Bu yalnız bədəndə olan anticisimləri təsdiqləyir və bu xəstəlik deyil. Yenə təkrarlayıram. Əgər 6 ay müalicənin sonundan sonra yoxlanılıbsa və negativ olubsa, tam arxayın olsun ki, bu sağalır. Bir günün içində olan test isə onun özünün müdafiəsini göstərir. Virusun sayını yox, virusun olmağını yox, yalnız öz müdafiəsini. O bir neçə il, 10-15 il bəzi xəstələrdə daha tez yox olur qanına. Amma 10-15 il ərzində hələ ki qanda tapıla bilər. Bu müdafiədir. Adətən müdafiədir. Və sıra gəldi, çatdı. Əlbəttə növbəti sujetimizə Gülnarə xanımın əməkdaşlarımız tərəfindən hazırladığı görüntülərini gəlin bərabər izləyək. Bəli, bu arada biz övladlarımızı da unutmalı deyilik. Uşaqlarda hepatit xəstəliyi, qaraciyyər xəstəliklərindən də bəhs edək biraz. Və Afa xanım, hər zaman özümüzdə bir problem olduğumuzda biraz biganə yanaşa bilirik. Bir çox hallarda, düzdür, bunun tərəfində deyiləm, biganə yanaşılmamalıdır. Hər zaman buradan söyləyirik, vaxtında müraciət olunmalıdır. Özəlliklə qaraciyyər xəstəliklərində ağırlaşmalarla müraciətdən söhbət getdi. Elə siz də qeyd etdiniz ki, uşaqlarda da bu şəkildə olur. Bu qaraciyyərin xarakter xüsusiyyətidir ki, səssiz orqandır. Yalnız valideynlər hər bir zaman bir ümid işığını axtarırlar. Hər bir zaman. Deyirlər ki, bax, hardan bilək ki, bizim övladımızda da belə problemlər ola bilər. Valideyn istədiyindən, hər bir valideyn öz övladını istəyir, qayğısına qalır. Və o dərəcədə, aşırı dərəcədə istəyir ki, bir balaca 37,5-38 dərəcə hərarətdə dərhal antibiotika keçir və o qədər antibiotiklər, o qədər dərmanlar, dediyiniz o qurd əleyhinə dərmanlar olsun, hansı ki, valideyn ümumiyyətlə yad verməməlidir bunları övlada, həkim təyinatı olmadan, bəzən ilə həkim təyinatı da onun üzərinə əlavə olunur və bəlli zaman sonra müəyyən problemlər, irsi xüsusiyyətlər və s. Uşaqlarda qaraciyyər xəstəliklərinin, hepatitlərin müalicəsi nə dərəcədə uğurludur və o ümid işığını mən istəyirəm sizdə tapsınlar valideynlər? Əlbəttə ki, uşaqlarda əgər söhbət gedir toksiki və viruslu hepatitlərdən, təbii ki, bu tam sağalan, müalicə olunan və tamamilə sağalan bir xəstəlikdir. Və nə qədər erkən başlansa həmin müalicə, bir o qədər tez və yaxşı nəticə biz ala bilərik. Viruslu hepatitlər təbii ki, beynəlxalq protokollara uyğun həmin uşağın yaşına görə dozalanma qaydası ilə
təyin olunur və bu uşaqlar artıq nə qədər uşaq xilas olub bu virusdan sağalıb, tamamilə sağalan bir xəstəlikdir. C hepatiti Gülnara xanım dediyi kimi daha tez sağalma mümkündür. B hepatitinin müalicəsi bir qədər uzun müddətli sürə bilər, çəkə bilər, amma onun da sağalma şansı var. Toksiki hepatit həmçinin, deməli, burada biz birinci növbədə tapmalıyıq ki, hansı səbəbdən, hansı səbəb yaradıb bu toksiki hepatiti və çalışmalıyıq təbii ki, o səbəbi aradan götürmək. Əgər bu səbəbi aradan götürmək mümkün deyilsə, məsələn, uşaq qıcolma əleyhinə preparatları qəbul etməlidir və ya kimyoterapiya preparatlarını qəbul etməlidir, onu dayandıra bilməz. Bu halda biz çalışmalıyıq ki, qara ciyərə paralel olaraq köməkçi müalicə, dezintoksikasiya terapiya deyərək müalicə getsin ki, bu toksiki təsiri bir qədər azaldaq və qara ciyərin hüceyrələrini çalışaq ki, bərpa edək. Və bir onu da qeyd eləmək istərdim ki, uşaqların orqanizmi böyüyür, inkişaf etdiyinə görə onlarda regenerasiya prosesi daha tez gedir, daha yüksək sürətlə gedir və qara ciyərin bərpa olunması onlarda daha asan olur nəinki yaşlı insanlarda, böyüklərdə və yaşlı insanlarda. Yalnız bəzi o irsi metabolik dediyimiz o genetik xəstəliklərdə bəzən uşaqlar məcburdurlar ömrünün axırına kimi hansısa bir müalicəni ya pəhrizi, məsəl üçün Wilson xəstəliyi zamanı bir tablet və onun xüsusi bir pəhrizi var. Onu ömrün sonuna qədər tutmalıdır, ona riayət eləməlidir ki, bu xəstəlik qara ciyərini zədələyib ciroza getirməsin. Təbii ki, əgər yenə də vurğulayım ki, vaxtında aşkarlayıb, vaxtında üstünə düşsələr valideynlər, vaxtında müalicəsi düzgün aparılsa, sağalmaq mümkündür. Belə bir sual hər zaman valideynləri maraqlandırır. Əlbəttə, tibbi təhsili olmayan insanları anlamaq mümkündür. Övladlarının birində virus hepatiti var və virus başlığında bir virus kəliməsi var. Virus sözü bulaşıcı daha çox anlamını daşıyır. Bir məcazi anlamda mən söylədim, bunu hərf anlamda deyil. Digər uşaqlara da keçə bilərmi? Məsələn, bir ailədə üç övlad var, birində hepatit, bir aşkarlanıb. Nə etsinlər? Təşviş içindədirlər. Çox yaxşı sualdır. Əgər söhbət gedir hepatit A virusundan, təbii ki, bu halda uşaqların deməli, qabı, qaşığı ayrılmalıdır ki, həmin uşaq bu bursu uşaqları yoluxdurmasın. O bursu uşaqları immun sistemini qaldırmaq lazımdır. Sağlam uşaqlardan söhbət gedir ki, onlar yoluxmasınlar və ünsiyyəti o qədər də ayırmaq onları məcburiyyət qarşısında qalmırıq. Sadəcə o qabı, qacağı ayırmaqla kifayət qədərdir. Sanitar qovşağını həmişə yumaq lazımdır düzgün qaydada ki, bu uşaqlar, çünki bu fekal aral virusu adlanır və elə yoluna da yoluxa bilərlər. Amma hepatit B və C virusundan söhbət gedirsə, bunların məişətdə yoluxma yolları yalnız kesici alətlə ola bilər. Yəni, burada yalnız manikür instrumentləri, diş fırçaları ayrı olmalıdır. Başqa yolla yoluxma yolu yoxdur. Qab-qacaqdır, ya öpməkdir, qucaqlamaqdır, bir yerdə oynaya da bilərlər, həmin eyni oyuncaqlardan istifadə də edə bilərlər. Amma belə yoluxma yolu yoxdur. Yalnız kəsici alət, diş fırçası, o alət yəni ki, qanla təmasda ola bilər. Onlar ayrı olmalıdır hər uşağın. Mən düşünürəm ki, sivil ailələrdə onsuz da bu alətlər hər kəsin individual olur. Ona görə bunların belə məişətdə yoluxma yolu yoxdur. Təşəkkür edirəm. Çox yaxşı ki, bunu söylədiniz. Çünki bu bir psixoloji bir vəziyyətə də gətirir. Ağır bir dramatik vəziyyətə gətirir. Çünki uşaqların sonradan məktəb həyatı var, ictimai nəqliyyat var, dostları var, çevrəsi var. Sadəcə ailə ilə yetinmir. Bunların hamısı nəticədə bir növ izolyasiya edir insanları, onları bir
küncə sıxır və psixoloji bir depressiyaya gətirib çıxardır. Deməli, əsas yoxmuş buna. Rahat şəkildə öz həyat tərzlərini sürə bilər. Amma əlbəttə, birinci müraciət etmək lazımdır. Sonra isə müalicəsi var. Hansısa müddətədir və nələrdən asılıdır? Bu, xəstəliyin gedişatından və həkim diaqnozundan asılıdır. Ondan sonra əlbəttə müalicəsi kifayət qədər uğurlu aparılacaqdır. Buna aid statistik göstəricilərimiz var. Az öncə elə Gülnarə xanım da bunları söylədi. Bizim şəkillərimiz var, görüntülərimiz var. Onları bir göstərərdik Gülnarə xanım. Buradan elə yerinizdən də söyləyə bilərsiniz, bəli, qalxmadan. Bu şəkildə sağlam qaraciyərdir və bu cür qaraciyəri mən bütün tamaşaçılarımıza arzulayıram. Ona görə ki, bu cür qaraciyər həm fəaliyyəti düzgün olur, həm də ümumiyyətcə bütövlüklə insanın bədəninin sağlamlığına yardımçıdır. Hətta Əbu Əli İbn Sina deyirdi ki, əgər insan sağlam olmaq istəyirsə, onun qaraciyəri sağlam olmalıdır. Bu qədər üzvlərin içindən sırf qaraciyəri qeyd edirdi. Lakin bundan əlavə mən indi göstərmək istəyərdim ki, qaraciyərdə piylənmə, söhbət piylənmədən gedir. Gördüyünüz kimi, bax bu qaraciyər hüceyrələridir və qaraciyərin hüceyrəsi artıq hüceyrə kimi fəaliyyət göstərmir. Niyə? Ona görə ki, hər bir hüceyrə artıq pi ilə doludur və belə halda qaraciyərdə həmin o pi sonrakı mərhələdə başlayır iltihablaşmağa və buna da steatogepatit deyilir. Steatogepatit, yəni pi mənşəli gepatit. Baxdığınız kimi bu qaraciyərin görüntüsüdür. Baxın, görün, əgər qaraciyərdə ifadəli piylənmə varsa, nə dərəcədə qaraciyərin toxuması dəyişilir. Və əlbəttə ki, belə qaraciyər artıq normal fəaliyyət göstərə bilmir. Və belə xəstələrdə, baxın, həmin o piylənmənin səbəbləri nədir? Bunu burada mən çox istərdim ki, qeyd eləyək. Uzun müddətli bəzi dərmanlar, Afa xanım qeyd elədi, deməli, bu qıc olma əleyhinə dərmanlardır, epileptik xəstələrdə uzun müddətli qəbul olunan dərmanlar piylənməyə gətirib çıxara bilər. Bəzi qarmanal preparatlar və s. və s. uzun müddətli qəbulda qaraciyərin piylənməsinə gətirə bilər. Əlbəttə ki, qanda trigliseridlərin və xolesterinin artması gətirib çıxara bilər. Biz şəkərli diabet xəstələri ilə çox sıx işləyirik. Ona görə ki, şəkərli diabet təkcə karbonatların mübadiləsinə yox, hətta pillərin mübadiləsinə təsir eləyir. Və yenə deyirəm, əvvəllər əgər şəkərli diabet xəstələrinə deyirdilər ki, şəkər ilk növbədə böyrəkləri, gözü və xırda damarları zədələyirsə, İndi son illər ərzində artıq təsdiq olunub. Xəstə heç vaxtı içki içməyib, heç vaxtı başqa hansısa bir viruslu gepatitlərə yoluxmayıb. Başqa heç bir səbəbi olmadan, yalnız şəkərli diabetin olmağı gətirib qaraciyərin sirrozuna gətirib çıxara bilər. Ona görə şəkərli xəstələr mütləq qaraciyər həkimlərinin nəzarəti altında olmalıdırlar ki, yenə deyirəm, susan üzv öz problemi barəsində məlumat verməyəcək. İnsan özü gerək nəzarət eləsin. Və gördüyünüz kimi, həmin o pili gepatoz olan xəstələrdə, steatogepatiti olan xəstələrdə hüceyrələr bax, bu cür görsənir. Və soruşdular, bizdən də soruşdular ki, bunun təhlükəsi nədir? Təhlükəsi odur ki, həmin o zədəlici təsirlər, mən istəyərdim ki, o əvvəlki şəkili göstərsinlər. Ona görə ki, burada belə çox maraqlı bir səbəb də var. Tez çəkinin itməsi. Bax, indi xanımlarımız interneti gəzirlər və müxtəlif pəhrizləri axtarırlar ki, özdə reklamlar yazır ki, bir həftənin içində 17 kilo itirə biləcəksiniz və s. və s. Bu, çox-çox təhlükəli bir vəziyyətdir. Ona görə ki, tez çəkinin itirilməsi, yəni pəhriz vasitəsi ilə yeməmək, aclıq şəraiti yaratmaq bizim orqanizmdə başqa bir mexanizm hoda salır. Necə olur? O deməkdir ki, bədən həmin o yeməyin, qidanın kifayət qədər qəbul olunması zamanında
fikirləşir ki, qara günlər başlayır və mən indi gerek həmin o qara günlərdə nəyisə ehtiyat eləyib saxlamalıyam, depoda saxlamalıyam. Depoda qara ciyərdir, qara ciyər hüceyrələridir. Hətta arıqlamış insanlarda, sürətlə arıqlamış insanlarda qara ciyərdə piyllənmə müşahidə olunur. Və əlbəttə ki, piyllənmə çəkisi artıq olan insanlarda bu müşahidə oluna bilər. Və görürsünüz ki, həmin bu pili gipatoz, yəni piyllənmə sonu, hələ bu zəncirin sonu deyil. Burada təkcə cirrozla tamamlanır, amma cirrozdan sonraki mərhələ daha təhlükəli, daha qorxuludur. Ona görə ki, cirrozdan sonra da həmin o cirrotik toxumada qara ciyərin xərçəngi yaranır. Və bu, daha təhlükəli və dəhşətli bir vəziyyətdir. Orada görüntülər olmalıdır, həmin o xərçəngin görüntüləri. Bura cirrozu göstərir, sağlam və cirrozlu qara ciyər. Və gördüyünüz kimi bu iri gepatocellular karsinomadır. Bu artıq onkoloji problemdir və gepatologlar artıq əllərini çəkir və çox-çox təəssüf, yalnız onkoloqlar belə xəstələrə yardım göstərə bilər. Daha şəkillərimiz varmı? Yox. Şəkillərimiz bitdi. İnsan danışdıqca həqiqətən danışmaq istəyir, çünki qaraciyərimizdən söhbət gedir. Təəssüflər olsun ki, səbəb çox, qaraciyəri zədələyən faktorlar çox, qaraciyərimizin əhəmiyyəti böyük. Amma zaman qısa, təkcə verilişin zamanına söhbət getmir. Həyatımız da çox qısadır və bu problemlər onu qısalda-qısalda yedirir. Necə deyərlər, qara ciyərsiz həyat yoxdur. İstəyərdim son, qısa olaraq sonda biz sizin tövsiyələrinizi eşidək. Ümumiyyətlə, sağlam qara ciyərə sahib olmaq üçün nə etməliyik? Tövsiyələriniz tamaşaçılarımıza nələrdən ibarətdir? Çox sağ olunuz bu suala görə. Ona görə ki, bu çox vacib sualdır. Bütün verilişin ən vacib sualıdır. İlk növbədə, əgər biz viruslu gepatitlərdən danışırıqsa, əlbəttə ki, gigiyenik prosedurlar nəticəsində A gepatitinin və Y gepatitinin qarşısını almaq mümkündür. B viruslu gepatitinin çox güclü bir müdafiəsi var. Çox təəssüf ki, insanlar o barədə tam məlumatlı deyillər. Amma 2002-ci ildən artıq hər yenidən doğulan bir uşaqlara doğum evində B gepatitinə qarşı peyvənd vururlar. Onun davamını valideynlər nəzarət eləməlidirlər və mən buradan məlumat verirəm ki, əziz valideynlər, mütləq o skemi davam edin. Ona görə ki, bir iğnə vurmaqla müdafiə olunmur və 2002-ci ildən əvvəl doğulan insanlar isə mütləq peyvənd vursunlar və özünü çox təhlükəli bir virustan müdafiə eləsinlər. Ona görə ki, B gepatiti əgər müalicə olunursa və fəsadların qarşısı alınırsa, lakin D gepatiti yalnız belə xəstələrə qoşulur və qoşulan halda bu xəstəliyi fəsadlaşdırır. Digər tərəfdən viruslu gepatitləri qoyaq qırağa. Piyllənmədən danışıram. Piyllənmə, aktiv həyat tərzi, idman, hipokalori yeməklər, hərəkət, optimizm, həyatı sevmək, sağlam həyat tərzi. Təşəkkür edirəm. Bu qədər bir spirtli içkiləri istifadə etməmək. Mütləq, nəzərə almaq lazımdır. Və əlbəttə, qısa olaraq mən istəyərdim depovit D3 vitaminlərini sizə də təqdim edim. Bizim ənənəvi olaraq bütün qonaqlarımıza onların hədiyyəsidir. Təşəkkür edirəm dəvətimizi qəbul edib iştirakınız üçün və dəyərli tövsiyələrinizə görə. Diqqətinizə görə.